Almira mərkəzi. Bugünkü qonağımız Nigərüstəmlidir. Bir dəqiqə bir gol verin. <laughs> Başlayan kimi gol vurum, sonra. Yəni sonra sonra davamı görəndə olacaq. Sizcə həqiqətən azərbaycanlı adamsız tibb mərkəzləri şəbəkəsinin icrası deyil mümkündürmü? Hər dəfə zarafatla biz idarə heyətini görürsüz. Bilirəm ki, bəzən kuryer olmayanda analizə belə daşımışam. Analiz verməyə gələn vətəndaşa deyirəm ki, salam, sağ ol. Bu da gəlib cavablarınızı götürə bilərsiniz. <laughs> Vətəndaş başa düşmürdü, klinikaya gəlibdi, yoxsa həmişə bir xidmət sahəsidir, tələbə statsında deyildi. Hocalarım belə, sən bu işi bilirsən deyirdi. Mən də burada pufun кейsləri öz təcrübəmə dayanırdım deyər. Onlara daha xoş gəlirdi. Amma mədə ki, bir dəfə görəcəksən keçməsən ikinci şansı yoxdur. Amma baş həkim olanda həkim, həm həkimliyindən qalır, həm administrativ işlərindən qalır. Bu bir trend idi, biz yaratdıq, artıq bir çox xəstəxanalarda var. Mən həmişə deyirəm ki, bu bizim e, ölkə səhiyyəsinə verdiyimiz təriflərdir. Nə mutlu bizə, hər şeyi Google bilir, yazlandı biz çıxacağıq əsası. Vətəndaş burada əsəbləşə bilər, yayın kəsə bilər, haqlıdır da. Hə, necə desək, yox elə deyil. Artıq deyirsən ki, üzürlə istəyirsən yeri gələndə, həm işçinin adından, həm öz adından, həm şirkətin adından üzümün qaşı düşmür mən hərdən yeni əməkdaşlara deyəndə deyirəm mənim orada günahım yoxdur amma vallahi mən sənin yerinə üzr istəyirəm. Bu özümdə mənfi xüsusiyyətimdir çünki ə, ara sıra o mental ə, modum çox düşür. Ağnı düşür və özümündən də başqa məni ondan heç kəs çıxarda bilmir. Salamlıram mərkəzi Sincersazın 6-cı buraxılışında hamınıza xoş gəltdik. Bugünkü qonağımız sağlam ailə xəstəxanalar Şəbəkəsinin icraçı direktoru Nigar Üstəmədin, Nigar xanım, xoş gəlmisiniz. Salam, xoş gəldiniz. Xəstəxanalar yox, çünki biz xəstəxana deyil, xəstə olmayan insanlarla işləməyə daha üstün tuturuq. Tibb mərkəzləri. Tibb mərkəzi desən daha doğru. Təkka bir gol birdir. Dey, paçtiyən kimi gol vurum, sonra gəl. Yəni sonra sonra davamı görəndə olacaq. <laughs> xoş gəlmisiniz Nigar xanım. Təşəkkür edirəm dəvətimi qəbul etdiyiniz üçün. Mən də dəvət etdiyinizə görə və dəyərli zaman ayırdığınıza görə təşəkkür edirəm. İnşallah bizi izləyənlərə, dinləyənlərə maraqlı bir kontent vermiş İn olursunuz. İnşallah. Necə bir istidir, necə də akustikadır. Çox yaxşı, maraqlı. Havası biraz dedim, xüsusən də xanımların gəldiyini nəzərə alaraqdan bəzi təfsiyələrimi də verdim, amma belə möhtəşəmdir. Sizə də bu layihənizdə bol-bol uğurlar, bol izləyicilər arzulayıram. Təşəkkür edirəm. Digər hal birinci və kulminasiya sualı ilə başlamaq istəyirəm. İndiki gəncsə ən böyük problem azbanda yəni ümüdsüzlükdür. Hamsı belə adamsız qalxmaq olmaz, adamsız yuxarı getmək olmaz. Sizcə həqiqətən azbanda adamsız bir şəbəkə rəhbəri və ya bir Tib mərkəzləri şəbəkəsinin izası detektor olmaq mümkündürmü? Bu bilmirəm mənim bəlkə də avantajımdır, bəlkə də dezavantajımdır ki, adamsız və ya uxtdakı tanışsız, tapışsız bir yerdə işləmişəm və bir yerdə işlədiyim üçün də ətrafda əslində ə, siz dediklərinizi mən də eşidirəm. Gənçlər arasında ə, söhbət edərkən də, bərabər təlimlərdə olarkən də bu qileylənmələrini mən də eşidirəm. Amma bəlkə də bu mənim həm avantajım, həm dezavantajımdır ki, mən özümü tanıyandan gözüm açana sağlam ailə tibb mərkəzini görmüşəm və orada inkişaf eləmişəm. Bir rəhbər tanımışam, bir ə, şirkət tanımışam, bir idarəetmə tanımışam və sözün həqiqi mənasında o dediyiniz adamsız, tapşsız sadəcə ə, şirkətin qeydiyyat şöbəsinə gəlmiş, klinikanın ümum fəaliyyəti haqqında heç bir məlumatı olmayan bir ə, tələbə, qiyabi oxuyan bir tələbə, gələr ki, mən resepsiyon olmalıdıram. Tibb mərkəzi və qeyri-tibbi ixtisaslı bir adamın resepsiyon olması. Belə belə, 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 belə ə, Artıq növbəti suallarda necə belələrin olduğunu deyə bilər. Deyilə bunu deyim də qeydiyyat şöbəsindən başlayıb bir nəfsiyağa qədər gedən bir səyahət var da, bir xəstəxananın içində səyahət edirsiniz. O səyahət necə keçdi? Yəni mən bilirəm ki, orada nə qədər ağırlıq, yol asandır deyil əlbəttə ki, çünki e, bilmədiyim bir sahədir. E, amma mənə görə elə burdan gənclərimizə də özümü tutub tövsiyə edərdim ki, bəzən e, biz də işə qəbul edərkən gəncləri qeydiyyat sözü deyəndə deyir ki, yo, mən orada özümü sıxışdırmıram. Tamam. Amma, amma bir şirkətin bütün mətbəxini idarə etməsini, bütün proseslərini bilmək istəsənsə, sən orada mütləq qeydiyyatda işləməlisən. Çünki mən qeydiyyatda işləyərkən həm qeydiyyat işinin aparılması, həm xəzinənin qəbulu, bunu bundan öncəki verilişlərdə də demişəm mənə sual verəndə, şirkətdə bir də nə yəqin ki, almamışam. Bir də həkim kimi fəaliyyət göstərməmişəm. Qalan bütün sahələri də çalışmışam. Hətta arada zarafatla biz idarə heyətində görsürəm ki, bəzən kuryer olmayanda analizi belə daşımışam. Və burada mənə görə ayıb bir şey yox idi. Çünki bu ortaq bir məqsəd var, iş var ki, məmnun olmalıdır vətəndaş vaxtı-vaxtında çatmalı idi və o analiz daşıma məsələsinə gəldim. Mən də filialda çalışırdım. Həmin vaxt maşın xarab olmuşdu. Filial bir-birinə yaxın idi və mən ananızda belə deyə çamadanı da özüm daşımışam. Həmin bunu mən özümə heç də belə deyə ayıb bilmirəm. Bütün ə, olduğum təlimlərdə də, tədbirlərdə də yeni işə götürdüyümüz əməkdaşlara da bunu bir uğur hekayəsi kimi izah edirəm. Çünki mən Sağlam Maliyə gələrkən təsisçi, direktorla valideynlərimin qohumluğu yox idi. Mən hansısa bir O qədər də məşhur insanın, belə deyək də, ə, iş adamının qızı değildim ki, məni tapışla işə götürsünlər və ya hətta ki, tanışla götürməyiblər. Paraşütlə də düşmədim. Sadəcə olaraq CV verdim, qəbul etdilər. Ə, bir təxminən 2 ay qeydiyyatda işlədim. Qeydiyyatda işlədiyim müddətdə Ə, hələ də orada bəzi çalışanlar var. Dedilər ki, ağlın olsun, sən mən də eyni zamanda ə, gənclər təşkilatları var idi. Avropada təhsil alan gənclər təşkilatına xariciyə gedib gəlirdim ə, Gənclər Duman Nazirliyinin xətti ilə. Orda çalışan əməkdaşlar məndə idi ki, ağlın olsun, bu qədər xariciyə gedib gəlirsən, nə işin var resepsiyonda? Bak görsən biz resepsiyonda qalmışıq. İnkişaf elə bilməyəcəksən. Bəlkə də elə o sözlər idi. Hər şeydə bir xeyir var da. Mən həmişə çox şükr edirəm ki, nə, o, nə yaxşı ki o vaxt elə olub. Nə yaxşı ki mən qeydiyyatdan var başlamışam. Nə aşkı mən ə, o mən mən o sözləri deyilib. Pəki bu sözlər deyilməsəydi mənə mən bu qədər də niyə niyə yox? Hə. Niyə burada inkişaf eləmək olmur ki? <laughs> niyə düşünürlər ki, inkişaf eləmək olmur ki? Belə qaşıma yəqin ki, bir hədəf qoydum ki, mən inkişaf eləyəcəm və mən bu şirkətdə belə başdan demişdim ki, mən bu şirkətdə <laughs> yaxşı bir yerə qalxacam. Bunun üçün də in, çalışmışam. İnsan in, gənclərə bəsitsə səsləndirə bilərlər ki, nəsə va, wow, arxada bir wow, va, bir şey var, amma çox bəsidir də. Sıfırdan başlayırsan, çox çalışırsan, Rakip bir çalışırsa sen iki çalışırsan ve kabağa gelirsen illəkilə gəlib nəticə aldı eləyirsən. Gəl belə deyim, de, mən e, indi özüm belə çalışan və çalışmayan əməkdaşı seçə bilirəmsə, Nə demək də. zamanında mənim də e, digərlərindən fərqli çalışdığımı seçiblər ki, burdayam. Həmin anda mən heç bir şey yox tömürdüm. Dirdinirlər e, ki, falan şey eləmək lazımdır. Ola bilər mənim həmin vaxtda vəzifə səlahiyyətlərimə və ya həftədəki öhdəliklərimə funksional öhdəliklərimə aid deyil də, amma marağım olan şeylər deyib mən də de eləyə bilərəm, mən də gedə bilərəm, mən də bunu istəyirəm. E, Əslında qeydiyyat başlayarkən ilk müsahibəmdə e, Direktorumuz Vüqar Əvəzov mənə sual verdi ki, "Bəs niyə qeydiyyat istəyirsiz?" Dimidim, "Mən məclis deputatı olmaq istirdim." Dədə, "Bəy, bu yer lazım deyil. Jurnalist olmaq istirdim." Dedilər, "Lazım deyil." Mən, "Nə oldu sizə?" Amma bunu slogan kimi verdim. "Baxın, digər qam deputat olmaq istirdi." "Deputat olmağa hələ də gec deyil məncə." "Mən jurnalist olmaq istirdim." Dedi ki, "Valideimlərim yox, lazım deyil." Xatırlarsınız bəlkə də həmin vaxt Tağ Əhmədov xoşa gəlməz həmin. jurnalistləri bir söz işlətmişdi. Bu valideynləm gedib gəlib bunu mən ki dəqiqdən bir deyirdim ki, bax elə olacaqsan. Mən dedim ki, bax mən auditoriya istəyirəm, mən publika istəyirəm, mən danışmaq istəyirəm, mən bunu istəyirəm. Fikor doktor dedi ki, Amma bu qeydiyyat da bu mümkün deyil, axı. Diyim, yo, niyə vətəndaşlarla danışıram? Təsəvvürə gətirəm. Analiz verməyə gələn vətəndaşa dedim ki, salam, saat 6-da gəlib cavablarınızı götürə bilərsiniz. Vətəndaş başa düşmürdü. Klinikaya gəlibdi, yoxsa hansısa bir xidmət sahəsi idi. Bəlkə də elə oradan qayınaqlanaraqdan bu gün bizim tibb mərkəzinin qeydiyyat proseduru xəstəxanaya plardakı kimi deyil. deyil. Müştəri xidmətidir, geyimlərindən tutmuş, xidmətlərindən tutmuş, təlimatlarından tutmuş, nitklərinə qədər hərüsü fərqlidir. Bəlkə də bunun da qaynaqdan qayna səbəbləri vaxtıyla. İlk çağrı mərkəzinin səsi mən olmuşam. Sağlam ol ilə buyurun. Okay. <laughs> Bəli, ilk çağrı mərkəzinin səsi mən olmuşam. <laughs> Bəs sizin fikrinizcə bu yolda, resepsiyondan CEO-gedən yolda əsas bilikdir yoxsa bacarıq idi? əpis belə deyək də dünya mətbuatını da izləyirik, milyonerləri də izləyirik ki, əksəriyyətin heç ə, təhsili yoxdur və yetəri qədər də böyük yerlərdədilər. Məna görə təhsil önəmlidir, amma bacarıq bundan daha çox önəmlidir. Çünki nə qədər də ətrafımızda təhsilli olub öz bacarıqlarını ortaya qoya bilməyən gəncləri də görürük. Bu yaxınlarda Təsin verilişinizin qonağı Seymur bəy də karyera forumunda təhsil mi, işə götürərkən bacarıq mı? sualı vermişdi. Auditoriyada təxminən 1 300-400 nəfər var idi və böyük üstünlük bacarıq dedi. Çünki e, təhsil bir pillədir də, yəni bəli, təhsilsiz də elə yer var ki, keçilmək olmur. Müəyyən məsələlər var ki, sən orada qərar verərkən sənin təhsildəki o alt yapı sənə bu mövzuda dəstək olur. Amma artıq dövr də dəyişib. Bizim 1989-cu ildə aldığımız təhsilimizlə bir dənə təhsilimiz varla da iş bitmir. Artıq müasir peşələr yaranıbdır. Hətta müasir tendensonu deyir ki, artıq hər 10 ildən bir yeni bir peşəyə yiyələnməlisən. Yeni bir biliyə sahib olmalısan. Sahib olmadığı təqdirdə zamanla da ayaqlaşa bilmirsən. Mənim burada ora gedərkən mən qıyabi oxuyan tələbə idim. Yəni əslində kriteriyalara cavab verməyən biriəm də. Yəni tələbə və dil ədəbiyyat oxuyur. Bu klinikada nəyinə bilər ki. Amma yəqin ki bacarıq daha üstün oldu ki, mənim bacarıqla götürdüm. Bu yaxınlarda mən bir dənə şirkət sahibkarı ilə konsultasiyaya görə görüş keçirdim. Biz ora 2 dənə vakant götürməliyik. Biri elçər rəhbəri, bir də auditor rəhbəri. Nəsə vakansiyanın ötkərlərini qoymuşam qabana. Baxır ki, ali təhsil yazmışam ki, məcburidir. Mən deyirəm bunu çıxar, deyirəm biz yəni. Deyir ki, bəkle bir adam gəldi. O qədər bacarıqlı oldu. Mən onun ali təhsilinə görə qiymətləndirməyim sənəcə haqlı. Belə durdum. Yəni normalda yəni biz standartlara görə biz azil təhsil istəyirik amma Doğru. bəlkə də elə bir adam var özünəli yetişdirib ki o işinin peşə, peşəkardır amma o ali təhsilə görə onu dışlamaq səhvdir elə sizlə bizim özümüz xarici təhsil forumunda iştirak etmişik də yəni biz orada da nəyi təbliğ etdik ki ətrafımızdakı nə qədər insan təhsil aldığı sayda çalışır yəni Mənim özümü götürsəz, təhsil aldığım sayədəm işləyirəm. Yəni tarix oxumuşam, tarix oxumusuz. İndi bu dəqiqə marketinqdən <laughs> söhbət eləyirik, idarəetmədan danışdıq. Yəni ə, bəlkə də zaman, valideynlərin istəyi, o bizim təhsil seçimimizin ilk təhsil ocağının seçimindən tutmuş ixtisas seçimi Hı -hı. valideynlərimizin zamanında ürəyində qalan arzularının yerinə yetirməsi də əslində. Çünki biz məntiqlə, ağlla, istəklə düşünəndə artıq başqa peşələri daha özümüzə uyğun görürük ə önəmsizdir demirəm çünki ə, bacarıqlı insanlar çox yaxşı təhsilli insanları işə də götürərək onları da təmin edir. Təhsil Onlar siz da... bir pillədir amma növbəti etapda artıq sən özün inkiya verətməlisən. Belə bir şey var da 70-in 20-na, 70%, -in, 20 -in 70 sən ə, bir şeyi işləyərkən öyrənirsən. 20% sənə orada yol göstərən mentorlardan öyrənirsən, 10% də bura həm təhsil, həm təlim, həm kitab oxumaq aiddir. Yəni burada əsas iş 70%, 70%. səni sırf praktiki işindən asılıdır. Nəzəri biliklər səni apara bilər, amma o işin içində baş çıxartmaq yo, yo, yo. praktiki gəlir çıxır. Mən məsələn marketinq öyrəndikdə gəldim, marketinq oxuna dedim, amma bu kitabdakı deyil axı. <laughs> Ümumiyyətlə kitabda <laughs> oxuduğumuz çox şey kitabdakı deyil, xüsusən də bizdə. O dəfə hava xamlı deyir, deyir Az bunu universitetə qotarıb tələbəsiz işə vakansiya verir. Gəlir. Bir iki dənə şey deyirsən. Deyirəm, deyirəm mənə belə keçməmişdər universitetdə. Deyirəm, balaj universitetin başın burax, bu real doğrudur. həyatdır. Çünki real həyatla ə, bizim özümüzün belə oxuduqlarımızı, oxuduqlarımız deyirsiz oradan baxanda başqacır görürsüz. Hmm. Mən baxanda başqacır görürəm. Əsas oxuduğumuzun məzmununu tutaraq doğru olan yerdə doğru anda tətbiq etməkdir. Əgər mən onu tətbiq edə bilmirəmsə, mən oturub səhərə kimi kitab oxuyuram. Bəzən ora çox gözəl qiraətçilər olur, çox gözəl kitab oxuyurlar. Və sər amma danışdıranda iki kəlmə söz danışa bilmirsən həmişə. Deyirsən amma özün də üç dənə vəsiz oxumuşsan. <laughs> İndi cəma da deyəcək ki, əgər sə nigərxamı üçün vəsiz oxumayım. Yəni nigərxam ol dediyi bu müasir peşələr birinci əslində dediyim kimi valideynlərimin istəyi üzərinə əsl Azərbaycan qadını xanımının lazım olan eşə şey. so dedim mə onu olmaz, bunu olmaz, bunu olmaz. Ə e, müəllimlikdir. İkinci təhsilim özümün e, həmin dövrlər istədim. Deyildim axı hə futat, siyasət, ki, ki, mən defutasiya isə beynəlxalq siyasət əlaqələrdir. Üçüncü isə marketinq idi ki, Hanseke səhiyyənin marketinqi və market idarə edilməsi. Mən e, praktik olaraq sağlamlıqda bundan məşğul oldum PR-la. PR-la məşğul oldum, marketinqlə məşğul oldum. Artıq o dəri xəmrim ondan yoğruldu. Xəmrim ondan yoğrulduqdan sonra dedim ki, okey, kitabları oxuyuruq, kodları oxuyuruq, onu oxuyuruq, bunu oxuyuruq, praktiki kitabları oxuyuruq, amma bir bunun bir tədrisini alım dedim. Bunı seçdiyim universitet Türkiyənin Hacettepe Universitetidir. Hacettepe bilirsiniz də, həm tibb sahəsində, hə. daha belə deyək, dünya universitetləri sırasındadır. Hacettepe Universitetinə qəbul oldum, amma onun paralelində mən səhiyyənin idarə edilməsini də götürdüm. Əsas təhsilim oldu marketinq, amma o brisini də e, yandal kimi, uzaqdan, e, belə deyək də, açıq öyrətim kimi onu da götürdüm ki, getmiş gəlir, <laughs> ikisini də bir yerdə qutarmış olum. <laughs> İdarədən çıxış. Bəli, bəli, əslində o belə deyədi, bizim təfəkkürünə tez olsun, amma Bəs sizin fikrinizcə bu gün marketinqdən PR bilikləriniz Hazreti Əbədə öyrəndikləriniz indiki işdə olmanızı nə qədər avantajaladı? Əslində mənim marketinq və PR-dan gəlib universitetdə olduğumda zaman, universitetdə artıq sadəcə bir tələbə statusunda değildim. Hocalarım belə sən bu işi biliyorsun deyirdilər də. De. Çünki praktik olaraq sən nə isə danışanda Türkiyə universitetlərində bilirsiniz də yəqin ki, daha çox case üzərindən danışmağı sevirlər ki, bunu bu case-lən etmək daha doğru olardı. Mən də burada bütün case-ləri öz təcrübəmə dayanırdım deyə onlara daha xoş gəlirdi. Orda oxuduqdan sonra burada nəsə dəyişdi. Yəqin ki, e, zamanı idi. Məna görə marketinq və PR-ın da bir yaşı var. Özümü yaşla hesablatmıram, <laughs> amma məncə Bən onun da bir bir e, dəli dolu bir yaşı var da. Məndə deyəsən yavaş yavaş. Yo yo yo, əslif, lə sadəcə e, müəyyən bir yaşdan sonra, məsəl üçün hər yerdə eyni şeyi danışmaq sənə artıq xoş gəlmir də. Dirsən ki hələ də bilmirlər, ha. yəni və artıq səni bunu təkrar-təkrar demək bir müddətdən sonra səni ə, özünə narahat edir ki, bəlkə mən nə isə yanlış edirəm. Bəki ona görə mənə düşünürəm ki, marketinqlə PR-ın bir yaşı var. Çünki sən o yaşa qədər onu ə, təqdim edərkən də eyni zamanda ə, bərabərində çox şey gətirirdi. Amma bir hər zaman da eyni yerdə olmaq bir yaxşı bir şey deyil. deyil. Okei, okay, mən məktəb olaraq bir yerdə qala bilərəm. Bəzən deyirlər ki, bir məktəbdə qalmaq da yaxşı şeydir. Məktəb olaraq həm bir yerdə qala bilərəm, amma hər dəfə fərqli sahələrdə işləmişəm deyə bəlkə də o məktəb mənim üçün fərqlidir. Çünki bir peşədə davam etsəydim bəlkə də məndə sıxlardım deyərdim ki gedim özümü başqa hə. bir sahədə də sınayım, gedim özümü başqa bir e, sferada da sınayım və ki mən orada daha fərqli yer gedərdim. Amma burdakı hər sahədə işləmişəm, özüm öz həyatımı rəngləndirmişəm hə. də belə deyirlər. Amma güncə görə... xam sizə bir şirkətdə qalmağınız, bir yerdə qalmağınız məncə bu gün gənclər üçün müsbət tərəfindən götürməli olduğu bir şeydir. Çünki bu gün gənclər necədir? Bir yerdə birlikdir, ikinci il keçdi, işte, ay ürəyim sıxdı, dəyişim. Yəni heç bir əslində bəzən oquya okay ola bilər, əsən daha yaxşı maaşa, daha yaxşı vəsif. Amma bəzən heç bir əsası olmadan sadəcə ürəyi sıxdığı üçün macəra axtarır. Macəra axtarır da, yeni bir həyəcan axtarışına görə. Əslində mən buna cavab verim ki, mənim bir şirkətdə qalmağım ə, Bu il bu arada bizim şirkətimizin 20 illikdir, 20 il və mən o 20 illik şirkətin Sağlam ailə sizə <laughs> təbriklərlərdir, amma mən ə, Sağlam ailənin 6 yaşı olanda gəlmişəm. Ha, doğru. Bəli, bəli. Yəni on biz onlarla bərabə bərabər böyümüşük. Biz onlarla bərabər böyümüşük. Sağlam ailə loqosu ilə paralel eyni zamanda Nigər üstəmli də tanınıbdır. Yəni biz çox az insanlar öz markaları ilə eyniləşirlər. E, deyiz, bu ətrafımdakı hmm. dostlarım da həmişə şey deyir ki, sən deyəndə de, biz səni telefona deyir sağlam ailə nigarı yazırıq da eyni. Yəni mən Markayla belə deyə də içləşmişik, doğmalışıq və Markayla Marka deyəndə de mən yadatıram, mən deyəndə de Markaya yadatıram. Çox gözəl bir şeydir. O müsəsə məm Azat Məllimlə də de, müsahibəmdə, müsəsə Satqrup deyəndə de Azat Məllimə yad atdırır. Azat Məllim deyəndə de, Satqrup sat yad atdırır. Yəni bir insanın bir markanı bilə özləşməsidir. Çox gözəldir də. Bax, o baxımdan bu həm şirkətin dayanıqlığının göstərir ki, bir əməkdaş orada illər də qalıbsa, deməli bu şirkət dayanıqlı şirkətdir və əslində işçisinə də dəyər verir ki, bu işçi bu illər ərzində burada qalıbdır. Okay, biz bu gün müzakirə edirik ki, bu gün gənclər niyə qalmırlar? Xüsusən də bu Z nəsili ilə iş tamamilə fərqlidir. Çünki biz də işə götürərkən ilk girişdə əmək kitabçısı olmayıb vaxtıyla qeyri-rəsmi işləyən insanlar götürürsən, təlimləndirirsən, Hı. keçirsən. Üstündən 3 ay keçir, artıq müəyyən bilik və bacarıqlar sahibi olmasan sonra mən gedirəm, "A, ah, hara gedirsən?" başa düşürəm. "İndi hə. o gün gəlməmişdimi? Biz hələ sənin bəhrəvi görə bilməmişik <laughs> də. Hələ indi səni dadmaq istəyirdik." Piryo falan yerə gedirəm. Niyə? Mənə bura çətindir. Mə aslında insana çətin olub-olmadığı həmin 1 həftədən artıq aydındır ki, mən orada qalmaq istəyirəm, yoxsa yox. Bu biraz bizi incidir. Bəzən o çox simvolik rəqəmlərə yer dəyişmək incidir. Hə. Xatiram uçurum fərqlər olsa deyirsən ki, həqiqətən də olub da deyiblər ki, biz yaxam burdan bu sayə gedirik. Deyirəm ki, uğur olsun yolunuz. Əgər mən bunu sizə verə bilmirəmsə, bu öhdəliklərinizi qarşılamaqda dəstək ola bilmirəmsə, indi hər şirkətin də bir, belə deyək də, limiti var, bir e, nöqtəsi var. Sevə-sevə dəstək də oluruq, hər zaman da evinizdir deyirik. Amma yox, bəzən o çox simvolik, gülünc, bəzən heç bir olmayan rəqəmə gedəndə ki, mən özüm axtararam. Sonra da baxırsan ki, hələ də axtarır. Elə yəni üstündən illər keçibdir və mən əslində CV-lərə baxanda onda çox diqqət edirdim. Sonra bir ara şey layihə. Sorursan ki, mən çox iş yer dəyişəndə səbəbləri soruşuram. Deyirəm layihə idi, layihə idi. İndi bilmirəm, toğrudan layihə idi, yoxsa qalmır bir yerdə. E, dayanıqlılıq göstəricisidir, həm şirkətin, həm işçinin layanlıq göstəricisidir. Gedənləri də təbii ki, qınamır da, tosst qınama olmur, amma xeyrilisi də hər kəs üçün, xeyrilisi. Yoxam, məsələn bu gün Azərbaycanda ümumiyyətlə beynəlxalqda xanım idarəçisi çox azdır var amma əsas bundan da isə bu tamamilə şeydir. Burda mısasən gənc xanım, tələbələrimizə xanım idarəçi olmaq vəzifəsinə bir, bir böyük bir şirkətdə getməyi üçün hansı məsləhət verəcəksən? Hansı tövsiyə verəcəksən? Bizdə 410 Qan. nəfərin 80% qadın olduğuna görə, əslində qadınların o. qadınlarla işləməyi də daha çətindir, də bilirsiz də. Əlbəttəcə də varıyır. Bizdə artıq qeybət yoxdur. yoxdur. <laughs> doğrudur, biz də bir hansısa tədbirə gedəndə bəzən tədbirdə tək qadın olmaq və yaxud da ki, 1-2 qadın olanda özün bir az diskomfort hiss hə. elirsən. Dəyərimi masalara gedəndə daha çox bəylər təşkil edir. Bu onun göstərişidir ki, hə, doğrudur, amma bizim dəyişikliklər də var da. Yəni icra hakiminin nümayəndələri də, müavinləri də qadın olmağa doğru dəyişir və bu bizdə artıq özünü göstərir. Ə, mən xanımlara nə müraciət edərdim? Düzü-mən bununla qarşılaşmamışam ki, bizim şirkətdə qadın olduğuma görə sözüm, "Ayşan, qadınsan, nə bilirsən?" Hı. Mən bundan qarşılaşmamışam, amma bu yaxınlarda bir başqa HR forumda iştirak elərkən nə qədər qadının bunlara məruz qaldığını görmüşəm. İşdə i̇şte, fikrini deyərkən, "Əşi, sən qadınsan, bu bəylər tərəfindən, əşi qadın emosional olur və s." və illə axır. Mən əlbəttə şey deyirəm ki, qadını zərif bilirlər, amma qadın o qədər də güclüdür ki, dünyayı insan dünyaya gətirir. Bu bir başqa və bu Bugünkü o idarəçi oğulları kim dünyaya gətirib? Arxan. O qadınlar. Yəni bu əgər bunu dünyaya gətirə biləcək potensiala sahibsə, deməli idarə edə biləcək e, potensiala Tək da sahibsə. Dünyaya gətirməyir, onu yetişdirib, yetişdirib. Yəni e, o övladının qəizi olub, şəhid olub, acısını daşımaq qadın görünnələrə sahibdir ki, o acını özü ilə daşıyır. Yəni qadın çox böyük bir varlıqdır. Qadının idarə etməsi də ola bilər emosiyalarla, ola bilər, ola bilər e, hislərinə qapanır ola bilər. Müəyyən konflikt vəziyyətdə məncə zaman keçdikcə biraz da bu təcrübə bilik artıq səni soyuqqanlı olmağa belə deyə də sövq edir və sən artıq orada hansısa bir e, kompromisa getməyə başlayırsan. Qadını qadından yaxşı deyişə sanlaya bilməz. Həm bir fizioloq olaraq qadın daha çox ağlayır, ailə problemli daha çox anlayır. O baxımdan ə, qadın ə, tələbələrimizə, xanımlarımıza da məsləhətim olardı ki, maksimum öz üzərlərində çalışsınlar və mən xanımam, məni şey götürməyəcəklər. Bu ümumiyyətlə bu çərçivə yanlış bir şeydir. İnsan özünü çərçivəyə saldığı müddətcə heç nəyə nail ola bilmir. Deyirəm biz özümüzü ora Hədəfi ilə qoymalısan ki, biz ora çataq və hədəfə çatdıq deyək. Yoxsa mən onu bacarmayacağam deyib olduğumuz yerdə qalsaq, əlbəttə, ki, heç bir şay uğura da nail ola bilməyəcək. Düzdür, nə qədər hədəfi yuxarı qoysan, o qədər Hətta bununla bağlı bir yerdə oxumuşdum ki, Şekspirə sual veriblər ki, hansı hədəfi qoymaq istəyirsən? O deyirdi ki, dünyanın ən böyük yazısı olmaq istirdim. Allah səviyyəsinə qalxmaq istirdim yazılıqda. Amma gəldim şeksik hədəflərə. Şeksik hədəflər bu. Gəlir Şekspir oldum. Ona görə bu sizin dediyiniz çarçivan məsələsi eyni yerə gəlib çatır da. Sən əgər özünə kiçik bir yer qoysan ki 500 manatlıq maaşlı iş tapana bəsindir. Elə 500-də də qalsan biraz da küçəcəksən 350-yə. Vaxt edirsən <laughs> niyə 3 dənə təhsildə? Əslində ə, orta statistiki Azərbaycan qadını üçün də lazımdır. İş var ailə var, uşaq var, nə axtarırsan. <laughs> Əslində mənə də hə. o sual verildi ki, neynirsən sən, oxuyursan, neynirsən, gedirsən, əziyyət verirsən. İnandırım sizi, mən orada olarkən də istərsəm az olduğum müəssisədə səlahiyyətlərin sənə müəyyən tapşırıqlar verərkən daha sürətli hazır olmağına səbəb hə. olur. Amma universitetdə nəyisə Hadi git bunu hmm. al da gəl deyəndə belə deyirsən ki, mə lazım <laughs> idi bu. Amma deyirsən ki, bəli, əslində bu sənin lazımdır. Sən özünü konfortdan çıxartmadığın müddətcə sən heç ol inkişaf edə bilməyəcəksən. Sən özün özünü alırdı bir konfortdan çıxar ki, hə, nə olsun, bunu bacardım və və bunu vərdisini özünə dediyin müddətcə inkişaf edəcəksən. Həm özündən bağlı hədəflərin olmalıdır şəxs olaraq, həm də işinlə bağlı. Okay, işinlə bağlı strateji qurursan, hədəflər qoysan, amma bunun paralelində özünə də bir hədəf qoymursansə, özünün inkişafından bağlı. Ondan da sən ancaq işçi olursan, rəhbər ola bilmirsən. Bəlkə də mən özümə hədəflər qoyub bu qədər universitetlər getməsəydim, okay, bəki də bir təhsilli olsaydım, özümü inkişaf elətdirmək istəyidim, birik bacarıqlarımı inkişaf elətdirməsəydim, məni də rəhbər təyin etməyəcəydilər. Bunun paralelində mən e, şirkətlə işçi olmaqla yanaşı özümü də inkişaf elətdirdiyim üçün artıq bunu da fərqinə varıb bir-birinlə uzlaşdırdılar. Və sonra da bir də situasiya var. Sən Türkiyədə oxuyanda mən bildiyim qədər evli idim və onlar. Bəli, bəli. Bərimi də üç buzağı, yəni qaynana həyat yoldaşı bir vəzayət. Bərimi də üç buzağın bən... içindən necə çıxdın? Əslində xarizdə təhsil formunda on dedim ki, birinci getmək istəyəndə valideynlərim qoymamışdı ha, da, yəni edir. o hekayədə. Ə orada mən sağ olsun qaynanamın vasitəsi ilə mən bunu eləmiş oldum. Qaynanama yoldaşımı iknaya etməyi xahiş etdim və ondan sonra evladımı valideynlərim sağ olsun onlar baxdılar. 2 il ərzində. Hə, deyir evladı verəndən sonra paket alırlar da həm dəvə həm yerdə hər bir şey olur. Çox, çox sağ olsuna. Mənim valideynlərim Allah hər birinin canı, bütün valideynlərimizin canına sağ eləsin. Əllərlən öpürük. Çox böyük dəstək oldular mənə bu mövzuda. İndi də baxılar və mən ona görə də təhsilimi davam elədim. Əyani şəkildə düzə. Bəs də? o dəstəyi almaq üçün özəl bir tövsiyan var mı gənçlər <laughs> bilərəm ki bu, bu dəqiq altdan yazacaqlar ki mənimki vermədi səninki verdi səninki yaxşı idi mənimki zaman zaman lazım zaman düzdür bəzən deyirlər ki zaman ə, hər şeyə çare olsaydı ömürdən yaşdan almazdı amma özünüz belə bəzən çox emosional olduğumuz zaman ə, yatıb səhər duranda məsələ tamamilə fərqli baxır həmin an həmin dəqiqə o isti beyinlə məsələyə yanaşma başqadır. Yarım saat sonra baxdığında tamamilə başqadır. O an aldığın qərar həmin emosional vəziyyətin qərarıdır. 15 dəqiqə sonra isə tamamilə fərqli bir duyğuların qərarıdır. E, ola bilər ki, orada zaman çox böyük məhəmmətün önəmi idi. Çünki mən bunu ilk istəyəndə 2007-ci il idi. Valideynlərim icazə vermirdi. Amma növbətisi 2019-cu il olmuşdu. Artıq mən övladımın e, 5-6 yaşı var idi. Rahat çəkdim. Fikirləşdim, fikirləşdim ki, ki necə yaşı və var idi. <gülüyor> <onda>. <gülüyor> İndi 7 yaşı var, hə, maşallah olsun. Hə, onda dedim ki, ay Allah, bəs necə olacaq? Neynəyəm? Sadəcə dedim ki, bu mənim rəyində qalan arzudur. Mən bunu yerinə yetirmək istəyirəm. Mən güvənirəm ki, mən bunu bacaracağam. Qayınama da dedim ki, yəni yoldaşım konservativ düşüncəlidir, o biraz sərtdir bu mövzularda. <laughs> mənim qədər pozitiv insanın yanında düzdür, onun da biraz xarakter olaraq istəyirəm biraz belə çev şey olsun, məl. dəyişsin, amma yəqin ki, o dusu yan yana olanda. Məndə tamamlamaqdı o. Tamamlamaqdı, bəlkə də o da mənim kimi dəli dolu olsaydı daha fərqli nəticələr olardı. Demək ki, ailədə də o əhəmilidir. Bunu xanımlarımıza tövsiyə edərəm eyni zamanda. E, Orda dedim ki, bəs bunu istəyirəm. E, amma mənə dedi ki, bir dəfə verəcəksən imtahanı, keçməsən ikinci şansın yoxdur. Orda bir şəhər qoydu. Mən də Allahdan bir dəfədə keçdim. Çünki orada düz də etaplarla idi, amma bir dəfədə qəbul oldu. Demək ki, zaman doğru kommunikasiya olmalıdır. Çünki onu fərqli formatda istəsən ki, mən istəyirəm, başa düşürsən, bu mənim arzumdur deyəcək istəsən, hə. qoymuram. Məsələn, hə, qoymursan, nə olacaq? Qoymuram, bir şey ayrılıram. Mən gedirsən hə. konfliktə gedib çıxarsan. Zamanlı kommunikasiya doğru ünsiyyət, insanın doğru zamanında doğru deyilən söz hər şeyin çarayıdır. Eyni şey mənim başıma gəldi. Mən içindən gəldim ata, mən marketoloq olmaq istəyirəm. Marketing dedim, marketdə işləsən. <laughs> Sən oğdmuşuq ki, marketdə işləyəsən. O boyda getdin içində oxudun adımızı batıracaqsan deyəcələr. "Gürdolçun oğlu marketdə işdəyir. Ayıbdı. Babam eşiddi. Zən gelə də ağzına gələn dedi falan." Daha heç kim anlamırdı marketinə olan şeyi. Dedim, mən də susdum dedim. "Məyə yaxşı, ox yavaşır." İndi o gün belə yaxşı fikirlə keçmişə deyə vallaha. Deyirəm indi videolara baxırsansan, sevinirsən. O vaxt belədir ki, bizim işimiz budur. Yəni zamanla da bu peşələr qəbul oldu da. Əvvəl bu. Bir də valideynə mən düşünürəm ki, yəni mənə gənclər xarici təhsil formundan sonra gənclər çox sual verirlə sosial media. Dədiyim odur ki, birinci Kendi bu valideyni böz ve ispat edemezsin. And ziddi məsələ, sən validenin yanında öz hürmət qazanmamansansa, nam qazanmamansansa, qazanmam heç kəsin yanında şirkətdə ə, də qazana bilməyəcəksən. Heç yerdə qazana bilməyəcəksən. Bir də validenin heç vaq oğladın pisliyini istəmir. Həmin anda mən mən də sonradan onu çox detallı düşündüm ki, niyə o anda demədilər? Həmin anda hətta yazacaq tayə sual da verdilər. Dedilər ki, o balaca idi axı. Həmin anda o qədər qayğı yönümlü olurlar ki, birdən bu uşaq nəyi yeyər, nə içər, necə nə baxar özünə. Həmin o qayğı onlara daha sür qorxudur, qorxudur deyədilər ki, amma böyüyəndə artıq Sənin necə şəxsiyyət olduğunu, necə qərarlar verdiyini, doğru yanlışlarını bildiyin üçün də yox. Bu bunu etməz. Belə bir səhv qərar verməz, demək doğru bilir. Amma səni də daha yaxşı tanıyırlar amma bizi bizdən də yaxşı tanıyır heç kəs tanıya bilməz. Əli. Biz öz iç dünyamızı, nə qədər valideynlərimiz, yaxınlarımız olsa da, bir insanı özündən başqa, çünki siz mənə sual verirsiniz ki, məni kənardan tanıyan biri kim? Amma o necə cavab verəcəyimi və nə olduğunu məndən yaxşı heç kəs bilə bilməz. Siz. Ona görə ə, hər bir gənc, hər bir bu rəqəbə ilə şəhzlərində özümüz özümüzü ən yaxşı tanıyanıq və nəyi hazır hiss edəndə, daha doğru hiss edəndə. Elə həmin onda deməmiz daha doğru. Demə, gecə olsun, güc olsun. Bəzən də çox sorlamaq lazım deyil. Hər şeyin öz vaxtı var. İkincis də də xoş gəldik, Nigar xanım. Mən fikrimcə idarətçilik zaten çətin bir sahədir, amma tibb sahəsində idarətçi olmaq 2 qat çətindir və 3-cü qatıdır sənin həkim olmamandır. Bunu necə idarə edirsən? Bu Bermud öçbucunda yenə necə Əslində bununla bağlı çox müzakirələr gedir. Elə bizim yaxın çevrəmizdə də ki, səhiyyənin idarə edilməsində mütləq məhkəmə olmaq lazımdır. Çünki biz qardaş ölkəyə baxsaq, belə deyə də xarici ölkələrə baxsaq, səhiyyə menecmentindəkilər mütləq hakim deyil. Bizdə isə bu baş həkimlər tərəfindən idarə olunur. Okay, amma baş həkim olanda həkim həm həkimliyindən qalır, həm administrativ işindən qalır. Nə həkim kimi həkimlik fəaliyyəti ilə məşğul ola bilər, nə rəhbər kimi rəhbərlik fəaliyyəti ilə məşğul ola bilər. Pasiyentlə məşğul olduğu zaman acil sənəd lazım olur, sənədlə iclas olduğu vaxt xəstəsi gəlir, onu mütləq idarə etməlidir. Bu o qədər tələb olunan bir sahə oldu ki, artıq Azərbaycanda da prioritet ixtisaslardan biridir, səhiyyə menecmenti. İqtisadiyyat universitetində də artıq tədris olunmağa başlandı səhiyyənin idarə edilməsi və marketinqi və hətta Tib universitetində də səhiyyənin təşkili fakültəsi açıldı. Yəni bu ona gətirib çıxardır ki, əslində dünənə qədər ancaq baş həkimlər və həkimlərdən idarəetmə tələb olunurdusa və istəy olunurdusa və əldə ancaq bu namizədlər idisə, demək artıq zaman dəyişib, dövr dəyişib, tələb dəyişib. Artıq səhiyyənin idarə edici insanları var. İdarəetmə hər yerdə idarəetmədir. Bu səhiyyə olsun, istər qeyri-səhiyyə olsun. Sadəcə doğru komandanın olduğu şəkildə sən artıq onu belə deyə də departamentlərə, müavinlərə bölərəkdən tibb işlərinin birinə, qeyri tibb işlərinin birinə sənin artıq bunu düzgün koordinasiya etməyin lazımdır. Yəni burada mənim tibbi biliklərimin olmaması məni heç vaxt çətinləşdirməyib, çünki 15 il praktik tibbin içindəyəm. Bəzən həkim hə, resepti belə deyir. Xəstə hə, reseptə baxanda deyirəm: "Mən bunu həkimə göndərəcəm, amma mən deyəndə budu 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 deyir, hə düz deyirsən, mənə bu bu diaqnozu qoyurlar. Artıq işin içində olduqça bişirsən, artıq bilirsən nədir, nə deyil. Hətta çox adam doktoru da deyir, evdəkilər hər də nənəm dedik, nə nə, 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 nə həkimsənsə,rova da mənə kim deyə. Yəni insanlar şey etmirlər də, düşünürlər ki, tibbin içindəsənsə hər şeyi bilməlisən. E, çətin olmadı, yenə də deyirəm. Bütün biznes prosesləri bildiyim üçün çətin olmadı. Bütün biznes proseslərinin bilavasitə yazılmasında iştirak etdiyim üçün çətin olmadı. Biznes proseslərinin təkliflərinin verilməyə zaman olduğum üçün mənə çətin olmadı. Çünki adicə bəlkə də görərsiz, bizim tibb müəssisəsindən növbə aparatı var. Hansı ki, biz ona alanda bir banklardaydı. Bir də Mən o təklif vermişdim. Hətta təklifi verənkən zarafatda olsa deyəcəm bunu. Dinləyirlər, bilirəm. Dedim, kəş bunu adına ondana qəşəng qız qoyaraq. Bir vətəndaşı bu tərəfdən salamlayar, <laughs> bir vətəndaşı bu tərəfdən salamlayar. Gör heç heç ona ehtiyac yoxdur. Çünki çox o döənəm üçün çox bahalı bir cihaz idi. Dedim, vallahi on qız bu balaca bu aparatın elədiyin on qız eləməyəcək. Düzdür amı on qızı götürdülər. On qız məndə dediyim aparatın effektini vermədi. Sonda o cihazı aldıq növbə aparatı idi. Məsələn, o aparatın ə, alınması, o növbə sisteminin qurulması əvvəl-əvvəl vətəndaşlar belə doğru qəbul etmirdi ki, bura bankdır, biz pul almağa gəlmişik, xəstə adamıq gəlmişik burdan xidmət almağa. Biz amma nəyi təbirləyir? Onu yerindən tutmuş. Xidmətin iç iki daha doğrudur da. Yəni orada sadəcə nömrə çıxmır, axı orada bunun alqoritmləri var ki, nədə hansı nömrə çıxmalıdır siz təsərrüfsiz xidmət alırsınız. Bu vaxt mən gəlirəm ki, nə oldu axı bala? Nə oldu axı bala? Siz həm xidmət göstərən çaşacaq, həm də siz vətəndaş olaraq narahat olacaqsınız ki, mənim anonimliyim pozulur. Mən bu adama şəxsi nömrəmi deyirəm, analizimi deyirəm, kənardan gəlib başımın üstündə durur ki, nə oldu, nə oldu, nə oldu? Və bu növbə əslində onu tənzimlədi ki, mənim haqqımı heç kəs yeməyəcək. Əslində növbə dava niyə düşür? Mənim yerimə kimsə keçər deyə dava düşür də bu. Dövlət xəstəxanalarında təliq xanad odur. Yavaş-yavaş orada da deyəsən növbəni Aha. eləyirlər. Bu bir belədir, etə də trend idi. Biz yaratdıq. Artıq bir çox xəstəxanalarda var. Mən həmişə deyirəm ki, bu bizim e, ölkə səhiyyəsinə verdiyimiz töhfələrdir. Nə mutlu bizə hər şeyi Google bilir, yazlandı biz çıxacağıq əsasında. Çünki vətəndaş, biz bütün Azərbaycan vətəndaşına, ölkə vətəndaşına xidmət edə bilmərik. Biz hamını da qəbul edə biləcək potensialda deyilik, o böylükdə deyilik. Amma bunu ediriksə və xoş təcrübəni rəqib olsun, qeyri-rəqib olsun, paylaşır və sonda sonda Azərbaycan vətəndaşı fayda görsə, nə mutlu bizə sadəcə o proseduru həyata keçirəndə o aparatın gəlişindən tutmuş, onun harda yerləşməsindən tutmuş, onun sıralanmasına tutmuş. Bu bir bir prosesdir. Bə və bunun kommunikasiya təpəvi var da. Biz bunu işin ə, qaynar vaxtı sentyabr, oktyabr vaxtı isədi, əlbəttə ki, vətəndaşlar arasında da qeyri-müəyyən. Biz bunu elədik iyul ayının axırı avqust vətəndaşların ara maram gəldiyi vaxt ay bala bu nədir ikinci tapta yanına təbii ki nümayəndə qoyduq ki siz hansı xidmət istəyirsiniz bu nömrə bu nömrə artıq indi bir ora adam qoyanda deyir nə özüm bilirəm də gəlir sərbəst keçir və e, bəlkə də görmüsüz biz bəzi yerlərə gedəndə bizdən öncə nə edidiklərini baxırıq ki orada ayıp olmasın da bəlkə də aparatın və sair ora qoyulanda deyirlər ki indi bunu necə işlədəcəm necə olacaq kənardan baxırdı biz ona görə onun belə kommunikasiyasını düşündük ki orada bir nəfər mütləq bir 2-3 il bizə orada adam oldu ki, xidməti suala cavab, suala cavab verirdi. Cavab üçün bunu basmaq lazımdır. Eləsi var ki, mən indi növbə gözləməliyəm. Mən Hı. xəstəyəm, təcili. Bəli. Demə biz vətəndaşların təklifi ilə belə təkmilləşdirdik ki, təcili gələnə nə ilə məlik, o növbə gözləyə bilməz. Birincili olmalı, prioritet verməli. Hər biri bu biznes prosesləri iş gedişatında dəyişəcəyəm şey. ki, bax o çəyin dairə olunması sənin üçün bu olduğuna görə, amma baş həkim xəstə qəbul edib, hansısa bir xəstəxananın xəstənin içində məşğul olub, bunu düşünə bilməzs axı. Mənim fikrimcə də həqiqətən bu daha uğurludurdu ki, sən biznes prosesinin çərçivəsində prosesi təkmilləşdirməyə fokus verirsən. Artıq xəstənin problemi ilə həkim məşğul olur, sənin işin xidmətin keyfiyyətini Doğru. artırmaqdır, sənin işin müştəri məmnuniyyətini artırmaqdır. Düzdür, pasiyent deyirlər, bizdə müştəri deyilmir, pasiyent deyilir, amma ə, bizdə bunun belə standartı var. Çünki, eee, mən Murad desək ki, bu fincanları üst-üstə qoyun. Hərəmiz bircürə qoyacaq. Sonda nəticəyə çatacağıq. Amma bu xaos olacaqdır. Siz bircürə yeyəcəksiniz, mən bircürə yeyəcəm. Ona görə bizim şirkətdə hər bir biznes prosesinin təlimatı var. Hər bir biznes prosesinin təlimatı var. Yəni elə bir biznes prosesi yoxdur ki, bizdə onun təlimatı olmasın. O günləri bir audit elirdim. 649 biznes təlimat var. Onun 49-u ləğv olunub, qalan hər biri aktiv biznes təlimatdır. Baş yəni aktiv biznes prosedurdur hər biri. Yəni bizə nə isə deyəndə sabah başlayırıq. Biz özümüz üçün bir dəqiqə bunu təlimatı yazılmasa. Çünki filial çoxdur, işçi çoxdur hər birinə fiziki o təlimi keçə bilmirsən. Amma sən biznes prosesdə yazırsan, təlimatını yazırsan, proseduruna yazsa, bir anda video formatda hə. eləyirsən, qoyursan, oxuyurlar, artıq suallarla sənə gəlirlər. Amma bunun regionda filialı var, bunun belə deyək də Sumqayıtda filialı hə. var. Bu işçi sayı bir gün xəstəsi var, hamının eyni vaxtda yığılma olmur. Hə. Hərə bircür başa düşür ə danışdığını mən hmm. belə gördüm, sən belə gördün. Amma bunu yazılı şəkildə yazanda oxuyur, başa düşmünü bir də oxuyur, oxuyur. Bir də sonda da təlimi keçib imtahanını verirsən, tam oturur. Müştəri məmnuniyyətinin idarə edilməsi və şikayətlərin idarə edilməsi standart aldıq biz şirkətə. 9001 ilk bizdə idi, artıq hamı da var. Bundan heç öyrənməyə belə də yox. Amma 10002 aldıq ISO. Bu e, müştəri xidmətlərinin idarə edilməsi və şikayətlərin idarə edilməsi. İş olan yerdə təbii ki şikayət olar. Şikayət varsa da birinci bunu etiraf eləmək lazımdır, qəbul etmək lazımdır və bunu həll etmək lazımdır. Kim iski desək ki, yox, şikayət ola bilməz, bu mümkün deyil. Okay, bizim şikayətə əsaslılığımız 1.5-dir, çünki tip sahəsidir, burada insan həyatıdır. Ə, analizin Ə, laborator nəticəsidir. Sərf orda daha çox ə, yanlış ola bilən deyir preanalitikadadır. Analizə qədərki. Məsələn, mən sizdən ac və ya tox olduğunuzu soruşmasam ki diaqnoz olaraq sizdən o qanı götürsələr, sizin nəticənizə təsir edəcək. Əslində laboratoriyalaq bir günah yoxdur, hmm. çünki adama nə qanı gəlibdi nömrəli barkodla onu işləyibdi. Amma preanalitikada sizə o sualı vermədiyimiz təqdirdə siz o analizi verəcəksiniz. Sabahda fərqli çıxanda deyəcəksiniz ki, məndən soruşmadılar. Mən onu hardan bilim? Hmm. Doğrudur? Yəni dətaydı. bunun çox kiçik detallıdır və yoxsa ki, elə analiz var ki, yuxudan 2 saat sonra vermək lazımdır. Əsəbi halda vermək lazım deyil və s. də. Hmm. Adicə biz klinikaya şatılbaslar tə, təşkil elədik. Baxın, bizim ofisin qabanında Nəsə sizin işçilər də ona minib gəlir. <laughs> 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 Görüşdə. <laughs> <laughs> Əslində şatılbası niyə eləmişdik? Çünki yerləşdiyimiz yerdə ictimai nəqliyyat yox idi. Siz də bilirsiniz, indi-indi hə. indi başlayır və biz gələn ili ümumiyyətlə heç bir ictimai nəqliyyat yox idi. Biz burada həm vətəndaşların çatdırılmasını düşünərək etdik. Həm də ki, düşünün ə bu gün parkinq problemi nə qədər ciddidir? Əsəb verir, stress verir. Hətta bəzən vətəndaş qışqırır ki, "Diribalo, o qapının ağzında duran parkinqçisi bizim əməkdaş deyil də, ona yer vermir." Bu qışqırır. Elə analiz var ki, stresssiz verilməliydi. O onu artıq təsir elədi. Vətəndaş onun stəb canı ağrıyır, aqressiv girir içəri və s. Bunun hər biri bir şikayətdir. Hmm. Biz də əgər bu lükların ağzını açıq qoysaq Bura düşənlər çox olsa deyərək ki, əşi düşdü də. Biz bu hər bir şikayət, detalları olduqca təhlil edib uyğunsuzluqları düzləndirici yazırıq ki, növbətisi olmasın. Mən əgər bu fincanı bura qoyuramsa və siz də mən də ondan keçiriksə və bir birimiz bunu düzləndirib qabağa qoymırıqsa, bu düşəndə ya siz günahkar olacaqsınız, ya mən günahkar olacam. Deməli bunu kimimizdən biri düzləndirməlidir də. Günahkarın kim olması əhəmiyyəti yoxdur ki, Artır söz gəldə sağ ol maliyəyə gələcək. Və mən əməkdaşlarla ə, işə qəbulda da, təklikdə də deyirəm Murad kısmında deyəndə səf səhv, Muradın səyfi ikən həll edilməlidir. Həll edilməlidir deyərkən görürsən ki, nə isə yanlış etmişsən. Gəl bunu tezdir vətəndaşa çatmadan onun ə, belə deyək də sağlamlığına hər hansı bir problem olmadan deyin ki, səhv eləmişəm. Biz vətəndaşı bəli, üzr istəyək, geri çağıraq ki, bəs bu analizi sizdən götürməmişik. Çox üzr istəyirəm. Onlar amma sən bunu deməsən, bu vətəndaş analizi alındı. O analizin əksik görəndə artıq muradın yox sağlam ailənin səviyyəsinə qalxır. O hətta o müştəri şirkətlərin dərindilməsində səviyyələri var. 1-ci etap tutulma, 2-ci etap tutulma, 3-cü etap tutulma. Yəni Nəqədəşdir. hə ona qədər artıq o belə deyək də, ə, önəmlilik dərəcəsinə görə də rəngləndirilmişdir. Şey, bu COVID-19 vaxtı Azərbaycan bütün dünya bir şey insə. Məncə sağlam ailə COVID-19 pandemiyasında yəni bir tip mərkəzi kimi uğurla çıxdı. Bunun səbəbləri nə idi? Yəni arxasında bəkində yəqin ki, nəsə bir şey var. E, Covid-19-da bilirsiniz də, yəni orada həm ilk mərhələsi aşkarlanmaydı, laboratoriya diaqnostikaydı, amma bunun öz özlüyündə o uğurlu çıxmada orada geniş var idi, ambulatoriya var idi, xəstəxanalar var idi, stansiyalar var idi, yatış var idi. Bizdə bunların heç biri yoxdu. Bizdə sadəcə laboratoriya müayinələri indi və e, biz doğru təbliğat etdik. Çünki o COVID-19 virusu ümumiyyətlə özü yenilən virus idi deyə. Hətta hər dəfə gördünüz, Ümumdünya Səhiyyə Təşkilatı yeniliyirdi də ki, belə olsun, belə olsun, antigeni çıxdı, qanı çıxdı, belə çıxdı. Biz həmin dövrdə toğru diaqnostikanı edirdik. Amma vətəndaşa təbliğ edirdik. İlk öncə həkim müayinəsini edirdik ki, bax bu virusun burada qalma müddəti neçə gündür, boğazda qalma müddəti neçə gündür. Sən gecikmiş mərhələdə burunudlaqdan yağma versən hmm. çıxmaya bilər, burda çıxa bilər. Gördük ki, bu hər dəfə dəyişirdi. Biz bütün cavablara əməli başdı belə qrafik, qra qrafiksel şeylər verdik, hmm. infoqrafik ki, bu mərhələdə 3-cü, 7-ci gün versəz bu olar, burada versəz belə olar. Təbii ki, yəni vətəndaşlar var idi ki, ə, deyirdi ki, məndə orada vermişəm çıxmayıb sizdə vermişəm hə, çıxıb. O, o bilirsiniz necədir? O götürmədən də çox şialı idi. Biz də vətəndaşlar görürdük ki, yuyub gəlirdi ki, çıxmasın. Hə. Yəni biz də bunları bilirdik də. Yəni olurdu çıxıb gedib başqa yerdə yuyub verir, çıxmayıb gəlib tələb eləyirdi ki, mənə bunu təzələ neqativ ver. Deyirsən ki, sən insan həyatı ilə oynuyursan da, okey, bu gün mən, sən, biz bəzilərimiz bunu yüngül keçirdirik, amma eləsi var ki, eləsin evində yaşlı adamı var, xəstəsi var. Üzə ağ çıxdıq, çox şükür. Belə deyək də, xidməti güclənmiş rejimdə işlədi. 7/24 işlədi. Bütün personal, o özünüz -öz bilirsiniz, o geyimlərdə, o maskalarda onu necə daşımaq çətindi. Günlük qərarlar verirdik. Bu arada mən COVID-19 dövrü rəhbər təyin olundum. Doğrudan? Bəli, bəli. Həmin dönəm, bəli, bəli. bəli. Mən həmin dönəm icraçı direktor təyin olundum və sırf o döənəmi mən idarə edirdim. Yəqin ki, ordakı uğurlu nəticənin sonunda ə, mən icraçı direktor təyin oldum. Çünki, edəmsi, çünki həmin vaxtı bilirsiz ki, operativ qərargah nazirlər Hı. kabineti gündəlik qərarlar verirdi. Sən bu qərarı öz müəssəsənə adaptasiya etməli idin, öz müəssəsəndə uyğunlaşdırmalısan qərarı öz prosedurlarına. Bir günə deyil, ki, səhətdən iş günü olmayacaq. Hmm. Təcrübətimi necə işləməyə bilər? Özünüz -öz bilirsiniz ki, insan resursları bir gündə hamıya iş icazəsi alırdı və sərvət axır. Yəni bu prosesləri yəqin ki, doğru idarə etdimə görə mən rəhbərt təyin oldum. Mən orada uğurla çıxdım. Uğurdur. <laughs> Orda. Bəs mənim ən çox problemli gördüyüm hissələrdən biri həkimlərdir. Yəni məsələn, konsaltingdə bəzən xəstəxanalarla işləmə şansım olur. Həkimlərlə işləmə şansım olur. Çox fərqli bir kaprizidirlər. Kaprizidirlər, <laughs> çox kaprizidirlər. Doğrudur. Bəs onlarla necə əməkdaş, yəni dil tapmaq necədir? Ə e, orasını doğru deyirsiz. Kaprizidlər e, biz də dəyərlı həkimlərin kaprizləri ilə uzlaşırıq. Amma e, bəzən şirkətin dəyəri olmayanda həkimin kaprizi üstə çıxır və həkim orada daha çox şey diktə etməyə başlayır. Biz bu qızıl ortanı saxlayırıq işimizin 90% laboratoriya diaqnostikada əsəndir. İşimizin 90%, bəlkə də 80-90% laboratoriya diaqnostikadadır. Çox az bir hissəsində biz də konsultativ xidmətlər fəaliyyəti göstəririk. Amma göstərərkən də həkim seçimindən tutmuş elə bizim həkimlərimizdən deyək ki, heç bir yerdə bu qədər disiplina yoxdur. Heç bir yerdə bu qədər qayda-qanun yoxdur, heç bir yerdə. Bizim həkimlərimiz. Bizlə çalışmaq bəli. Biz sərtik, biz çətindik, biz qəlizik. Amma bu gün elə bir məsələ yoxdur ki, orada sağlam ailənin əməkdaşı olmasın. Bəzən deyirlər, Aines jurnalistikanın məktəbidir. Mən burdan açıq rahatlı deyə bilərəm ki, ölkədə tibb sahəsində innovasiyaları ilə, yenilikləri ilə daim ölkə səhiyə idarə edilməsində yenilik gətirən şirkətlərdən birincilərdəndir sağlam ailə həm konfrans olsun, həm yeniliklər olsun, həm laboratoriya diaqnostikada yeni şeylərin tətbiqi olsun. Bəlkə də gördüz bu yaxdalı hə. yeni bir standart aldıq, 15189 Türkak. Bu hə. ölkədə bir tək sokar da var, petrol laboratoriyasında və bizdə var. 15189 biz iki dəfə 2014-də almışdıq, amma Türkakdan almamışdıq. Mən sizə yəni bir dəfə asısta vağda deyirəm ki, o yoxlama nə olan şeydi də, yəni Mən həyatım boyu bu illər ərzində, yəni biz az yoxlamalar görməmişik də. Elə bir yoxlayıcı görməmişik. Elə bir titiz yoxlayıcı görməmişik. Hətta mən bu yaxınlarda Ankara-da olarkən dedim yoxlayıcılarımız budur. Oranın rəhbəri belə dedi ki, şey deyirlər də, cevizdir. Yəni sərt cevizlə üzləşmisiniz. Yəni o qədər sərt yoxlayıcılar gəlmişdi. Bir də bir burda bizə yanaşma da şeydi ki, onlar keçə bilməyəcəklər hə. zaten. mümkün deyil də, yəni tibbdə bunu eləyə biləsiniz. Çatını etmək həmişə daha maraqlıdır və daha ləzzətlidir. <laughs> Məncəldə daha çox ləzzətlidir. Bəs ölkə səhiyyəsi, ümumiyyətlə səhiyyə biznesi inkişaf eləyir, amma mənim fikrimcə bu çox elə bir qincik ipin üzündə yərmək kimi bir şeydir. İnsanlar səhiyyəyə qarşı çox həssasdılar. Yəni ən azı normal müştəri deyəndə, sən mənim yemək müştəridisən, mən xəstəyəm. Bu belə bir biznes, biznesin içərisində var olmaq nə qədər çətindir və yəsadır? Yəni bunun Azərbaycan tərəfində demək istəyir, soruşmaq istəyirəm, həm də ki ümumi soruşmaq istəyirəm. Bax özünüz də göstərdiniz ki, belə bir biznesin dünyada ən dayanıqlı bizneslərdəndir. İstəyir həmişə müştəriz var. Patentimiz var. Patent. <laughs> i̇stəyir e, müharibə olsun, istəyir, e, müharib i̇stəyir e, fövqəladə vəziyyət olsun, istəyir pandemiya, hmm. epidemiya olsun. Çünki insan sağlamlığı hər zaman, yəni bunun belə özü bir stress verir insanlara, artıq hansısa bir dəyişikliklər baş verir. Ən dayanıqlı bizneslərdən biridir. Bəlkə də bu son illər tibb məsələlərinin COVID-dən sonra çox ödədik, nədirsə yaxşı şey idi. Göy bizdə bir klinikalar açıldı, çoxaldı bu klinikaların açılışı. Siz də açmaq rahatdır, işlətmək daha çətindir də, yəni. Əncədən. Bir ara hər kəs restoran açdığı kimi. Eee, indi taksi alpəllər, pilistər ondan geridə şəhər vəziyyətində taxaclardan tərpənmək olmaz. Eee çətindir əslində. Çünki siz müştəri başqa xidmətə gedərkən daha komfortlu xidmətə gedirsiniz. Misal. Geyimdir, özünüz öz xoşunuzla onu etmək alırsız və ya almırsınız. E, Qidadır eyni şəkildə. Komfortunuza mən çöldə yemək istəyirəm. Bu bir komfortdur, bu lüksdür. Sağlamlıq isə lüksa girmir. Sağlamlıq Ehtiyacı. və nəzərə alsaq ki biz toplum olaraq, cəmiyyət olaraq tibbə ən sonuncu həddə gedirik. Və sağlam ailənin də əsas missiyası əslində o deyil ki, xəstəxana deyil, profilaktik müayinə mərkəzi. Biz bunu təbliğ edirik. Yəni şəki xəstələnmədən gəlin. Gəlirlərmi? Eee 20 ildir dayanıqlı olmağımızın əsas səbəblərindən də biri bizim bunu doğru yolla təbliğ etməyimizdir. Bilirsiniz də, yaşınız qədər endirim kampaniyası və biz xüsusi yollar elədik ki, insanlar xəstələnmədən gəlməyə söv, belə deyə də sövq elədik. Bu gələn vətəndaş daha aqressivdir. Orda məsəl üçün razılığa gələ bilər, burada canı da ağrıyır. Düşünmədən pulu da gedir. Hı. Hələ bunun bir, bir dənə də burada bir əsəbləşdirəndə tam belə hazırdı da, yəni tam hazırdı ə ona görə burda çox e, belə deyildi həssas olmaq lazımdır. Sadəcə xidmət yox, qayğı yönümlü olmaq ha, lazımdır. Çünki burda qayğını görməyən də o insan. "Diləşi məni gəliblər elə pulum alacaqlar getdi." Sən ona bir özümüz bir xəstəxanaya gedəndə o bizə bir az söz, xoş söz deyən kimi necə belə deyir, "Orda nə yaxşıdır." Əri. Siz əriyirsiz məsəl üçün. <laughs> elə sıvar ürəyinə yax kimi yayılır. Məsələn, gələn insanda bunu gözləyir ki, mənim Empati kursunda görür canım ağrayır da mənə orada boş-boşa sual verməsində odur, budur, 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 prosedur budur. <laughs> deyim ki, bizdə də olmur. Bəli, eləsi var ki, elə həmin düşürsən kirayə başova dönüb. Göbədən maraqlı case-dim. Bütünfə görürəm ki, səs küydü. Düşmüşəm aşağı. Mən bir çox hallarda həm auditdə oluram, çox sıx, həm də bu şikayətçi vətəndaşların özüm dinləməyi də sevirəm. Bir ki bəs elə mən uçuram Naxçıvana məndən xarici pasport istəyir. Bir anlıq dəli oldum da. Deyim səvasız işçisi yox ali təhsilli, tibb universitetinin məzunu, işləyir qeydiyyatda, yəni başqası deyər ki, savatsızdır da, yəni bizdə hətta müştəri xidmətlərində çalışan əməkdaşlar da ali savatlı, tibb universiteti, yəni tibblə əlaqəli. Nə Deyirəm, nəyinirsənsə, tir deyir uçurdu deyə mən bir anlıq elə bildim xarici dedim qurban sə indi sən Zakataliya da Samolyoxla <laughs> gedəndən istəyəcəksən ondan sonra başla bax uşaqlar bu xəritə. Yəni elə şeylər var ki, əslində bunu şirkət eləməməliydi. Bu dediyiniz o təhsilə gedib dayanır. Yəni burada vətəndaşı necə qınıyasan. Yəni Naxçıvana bundan xarici pasport istəyir. Bu deyir şəxsiyyət vəsiki verim, deyir yox xarici pasport. O qədər prosedura, prosedurdur okey. Həmin döyəm. Orda da niyə qaynaqlanır? Naxçıvana gedəndə COVID-19 müayinəsi dövlət tərəfindən pulsuz idi ə özəllərdə amma belə bir şey yoxdur. Bu təlimatda yoxdur. Bu adam da heç kəsdən soruşublar, bu pasport, pasportdan sonra bu deyə bilə və istəmirəm da şəxsiyyət vəsiqəsi. Yəni vətəndaş burada əsla bilə bilər, nəyin kəsə bilə bilər, haqlıdır da. Necə deyəsən ki, yox elə deyərlər. Artıq deyirsən ki, üzr istəyirsən yeri gələndə, həm işçinin adından, həm öz adından, həm şirkətin adından üzümün qaşı düşmür. Mən hərdən yeni əməkdaşları deyəndə deyirəm, mənim orada günahım yoxdur. Amma valla mən sənin yerinə üzr istəyirəm. Nə var ki? Üzr istəmək heç vağ ayıb deyil. Əksinə böyüklük göstəridir. Sən həmin anda həmin insanın vəziyyətini anlayırsan. Üzr istəyin, məsələn, həll edin. Daha sonra kimin səhv, kimin doğru olduğu sonraki bu insan həyatıdır, insan sağlamlığıdır. Vaxtı gəlir ki, siz də belə çıxdı, burada belə çıxdı. Okay. Bu günləri çox təəssüf ki Bir çox analizi bir çox yerdə versən fərqli cavab olacaqsan. Təəssüf. Yes, Sən özünü sübut eləyənə qədər artıq olan olacaq. Mən həmişə vətəndaşlara elə hallarda nə deyirəm? Bizi burada qoruyan nədir? Biz həmişə nümunələri arxivləşdiririk ki, belə hallarda arxiv nümunəmizi götürüb istifadə edək. Deyirəm ki, bu, bu dəqiq günahkar məktarlığı sizin sağlamlığınız mənəmdir. Deyir sağlam. Deyirəm okey. Biz sonra savaşacağıq. <laughs> Kimdir? o x klinikadımı bizmişəv. Əsas bu dəqiqə sizin sağlam. Mənə sizin sağlamlığınız lazımdır. Sizə hansı lazımdır? Pulun geri qaytarılması yoxsa sağlamlıq? Deyirəm sağlamlığınız. Tamam. Heç bir halda hop deyə heç nə ola bilməz. Birincisi bu araşdırılmalıdır. Nə olsun? Bəs siz nə bilirsiniz ki, ora məs düz elib, bəs biz səhv eləmişik. Bəs bu günkü hə ki testlərdə. İndi biz standartla deyir, kontrollu keçib, bu olub arxiv nümunə. Hara göndəririk? Türkiyə, Almaniya, Rusiya, hara istəyirsə. Amma bugünkü qanı var yox, həmin günkü qanı var. Bəsə sən dərmanı içmisən? Belə ki, sənəsa bir müayinələri etməsən. Yəni bu çox belədir də, o qədər həssas nöqtələri var ki, yorulduqda heç dey, ona hə, nə etməşkəs. Həqiqətən hə, də səy daha çətindir. Yəni çox xırdaçılıq çoxdur. Xırdaçılıq çoxdur və xırda və sondan pasiyent başqa cür imiş. Belə deyək də təşəkkürü çox azdır. Hı. Belə deyilir, belə bir dənə söz var, deyir, niyə bu qədərındır də? Axırda heç kim təşəkkür etmir də sənə. O qədər əziyyət çəkirsən, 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 sonra deyir ki, ə hə, şu pulu verdik, elədik də. Amma əslində Bəli, keyfiyyətli xidmət göstərmək bizim borcumuzdur. Düzgün analiz vermək də bizim borcumuzdur. Bu bizim belə deyək də dəyişilməyəndir. Bu bundan öyrünmək olmaz. Amma sən ona ki o qədər detallarına fikir verirsən və bəzən heç nədən gəlib, heç nədən belə deyil, belədir. O qədər insanı incidir. Qırır və sörür, amma sən... desən kəş nə olar ki, birinə görə hə. 90-na nisbətdir də. İndi ona görə 90-ı heç eləyə bilməzsən. 3-cü hissədən Nigar xanımı tanıyaq. Belə memlikdən nəzər dəyməsi çox enerjiliyim və belə deyək də bu enerjinin də paylaşmağı sevirəm. Olduğum yerdə o müsbət auranı ötürməyi sevirəm. Təki qarşımda iki də o müsbət aura versin, yoxsa əks halda sön sönmüş və solmuş vəziyyətdə oluram. Düşünürəm ki, ətrafım çox neqativdir, amma bunu düşünərək də və planlayıb etmirəm, amma bu mənim özümdən, mən bir az astroloji ilə, bu mənim həm də bürcümün xarakteridir. Oxatan hə, hə, bürcün tam xarakterik xarakteri xüsusiyyətləri var da məndə. Hə, hə mən qız bürcü. İt. Qız bürcü haqqında mən daha da çox danışa bilərəm. Yəni qız bürcü ilə oxatan indi astroloji İmparlıqda belə deyək, həyat doluyam, şükr edirəm, hər şeyə şükr edirəm. Olan hansa bir neqativ şey edirəm ki, şükr edirəm ki Bundan pis də ola bilərdi. Bəlkə də ona görə Allah Taala həmişə nə isə hmm. mənə verir. Allah Taala həmişə mənə nə isə yetirir. Ən çətin anımda, ən sıx, belə deyətəm, çıxılmaz vəziyyətdə olduğum, ən ə, bunun mən necə edəcəm dediyim anda Allah Taala bir işıq verir. Mən ona görə həmişə çox-çox şükür edirəm. Şükür. Allah həmişə şükür ki, bugünkü günümə şükür. Bu bir, bir mənalıdır. Mənfilərizdən nə? Dəyişmək istəyirəm. Mənfilərim nələrdir, dəyişmək istəyirəm. Bu enerji məsələ belə ki, özümdən asılıdır. Mən hər yerdən deyək ki, sən lazımdır enerjin gedir. Vallah özümdən asılı deyil. Bax, ətraf o qədər neqativdir. Kimi görürsən, hamı qara qabaqdır və s. Sən, sən, sən artıq o aura düşsən, Hı. sən də neqativ olacaqsan və heç nə edə bilməyəcəksən. Maksimum enerjili. Hı. Mənfi yanım nədir özümdə? Bunu özümə mənfidir deyə edirəm. Ətrafdakılar üçün çox pismir müsbət xasiyyətdir bu. Mən hər şeyi öz üzərimə götürməyi sevirəm. Bu ailədə də həmçinin idi. Və müəyyən müddətdə bu öhdəliklərin hamısını öz üzərimə götürəndən sonra artıq bu səndə bir müddətdən sonra yorulursan və görsən ki, Nigar bunu bacarar. A, nə olub ki? Nigar Nigar bu həm şey eliyirdi, nə oldu? Yəni bu biraz özümdə mənfi tərəftir ki, o deyir hamıya yetməyə çalışıram. Hmm. Hamıya yetməyə çalışıram da, yəni çalışıram ki, deyim ki, ha, şeydir. Bəzən hər dəfə tam belə deyirəm, taksi zakaz edirəm. Deyirəm, Bolt varındır, var. Üzünüz zakaz eləyə bilərsən və ya o da ki, deyə bilərsən falan şey. Deyirəm, həmin adamın nömrəsi var da səndə. Küslü deyəsən ki, yəni o qədər həyatlarını rahatlaşdırmışam ki, bir çox hmm. mövzularda, bir çox şeylərdə onlara hər bir mövzuda bunu edərəm mən. Və ya o da ki, ola bilər burada əlaqələrimizin genişliyi də bir şeydir ki, onların 3 e, gün elədi şeyi bəlkə də biz prosesləri bilirik deyə daha tez edə bilərik. Bu özümdə mənfix xüsiyyət kimi bilə biləm, çünki e, ara sıra o mental e, modum çox düşür. Anı düşür və e, özümündən də başqa mən ondan heç kəs çıxarda bilmir mənim ümumiyyətlə daxil insanın daxili motivasiyasında özündən başqa heç kim qaldırmır. Mən bir şey deyirəm, mən ailə ilə məzuniyyətə gedəndən sonra mütləq sonra bir həftəlik tək məzuniyyətə getməliyəm. <laughs> Çünki, eee, həm övlad, yoldaş, istəkləri, kaprizləri və sər və ələ xər, e, sadəcə həyat bu deyil də, bir 400 nəfər işçinin də ağırlığı var və sən özünü apdeyt eləmədiyin müddətçə, yenilənmədiyin müddətçə sənin aqressiyan o qərarlarına da təsir edə bilər. Ona görə e, sakit, sadəcə özünə. Məna görə elə gəlir ki, özün nə olduğun müddətdə darıxmırsansə, bir həm böyüdüyün fərqinə varırsan. Bəzən deyirlər, mən tək qalanda darıxıram. Əgər sən bir fincan e, kofe və özün olanda darıxmırsansə və o anından məmnula bilsəsə, demə sən çox böyümüsən, sən çox yorulmusan, sənin də istirahətə ehtiyacın var. Bir <laughs> dəfə gecə John Wick-in 4-cü çıxanda axşam getdim Narimanovda saat 11-si seansında tək baxdım. Əlində dostlar bir də gördüm ki, tanış uşaqlar. Mənə tək gəlmisən deyirəm, hə, yəni heç kimsiz, heç kimin mənə sual verməyini istəmədiyim aldı. Oturup təkcə film izləmək istirəm. Yəni insan özünə özünü yaşatmaqdır. Çünki sual qəbul etmək istəmirəm, söz eşitmək istəmirəm, tanışmaq istəmirəm. Prosesi dinləmək. Mən həvəsim özümü sevdirirəm. Bunu bəzi insanlar anlamır. Mən ona ruhumun qidası Əl, deyirəm. Bəzən tək belə olursan, e, deyirəm ki, mən ruhumu qidalandırıram. Mənim ruhumun ola bilər fiziki olaraq e, gərgin işləyir, amma ruh yorulanda, sən onu bərpa edə bilmirsən. O zaman sənin özünnün özünə o vəziyyətdən çıxartman lazımdır və ona tək istirahət lazımdır. Nigar xanım, həyatının startı olsaydı nə olardı? Yaşasın risk. Yaşasın risk. Yaşasın risk. Doğrudan. Bəli. Riskə gedənsiniz. Bəli. Mis? Mən çox addımlar. Elə hə? görsənmi? Ha, elə görsən. Ola bilər, zəmkini görsənirsiz. Eee, o zamanla artıq o risk dediyin şeyləri belə aldığın an onun e, beynində o 360 dərəcə vurub çıxıb qərarını verirsən amma e, onu ətrafımdakılar da deyil mən risk etməyi çox sevirəm. Məndə gənc yaşlarımda hərçə 23-24-ə qədər çox riskli idim. İndi elə bir ki riskim düşüb. Yaşla düşür. Yaşlanıb təzən düşünürəm ki bir də patlama olacaq. Ya o siz nədir? E, ə, əvvəl tamamilə doğrudur. Əvvəlki nigarın yaşasın risk dediyi şüarın altında daha dolu dolu Hı. sözlər dururdusa, indi e, müəyyən yaşdan sonra itirəcəklərin, itirə biləcəklərin də göz önəvə alırsan deyə təmkinli olursan amma ə, o iç nigarın sloqanı deyə soruşdunuz mənə çünki o məni dəyişməyib odur. E, o qərarlar ə, çox şükür riskli, riskli də olsa ə, heç vaxta ə, yanılmamışam. Yanılsam belə, yanılsam belə mən yenə də deyirəm yanılmamışam. Çünki o mənim üçün təcrübə idi. Mən əgər Muradın səfinin üzərində özümə təcrübə yığsaydım, onda mən Muradın həyatının kopyasını ə. yaşamış olardım. Əgər mən heç vaxt olan bir şeyə səhv demirəm. Mən ona deyirəm təcrübə idi, oldu. Yaxşı ki oldu. Olmasaydı mən indikini nigar ola bilməzdim. Yaxşı ki mənim başıma gətdi o daşa dəyidi. Mən o daşa dəyməsəydim mən onun ağrısını hiss etməyib daha da möhkəmlənməzdim. Ona görə yaşasın risk. Təcrübələrinizdən öyrənəndə. Təcrübələrim məni daha tez böyüdü. Təcrübələrim məni daha möhkəm edibdi və daha güclü edibdi. E, bu istər ailədə olsun, istər övlad kimi olsun. Və həmişə də deyirəm ki, bəki də təvazökarlıqdan çıxar Allah Taala ilə özümün e, özüm necə övladamsa, öz övladım da elə eləsin. Yəni başqa heç nə. Allah, nə hərdən deyirlər, belə deyirəm mən özümə başqa heç nə arzulamıram. Yaxı, mən hazırda məsuliyyət icraçı direktoram. Onun ətrafında vəzifə yoxdur. <laughs> Bundan sonraki məqsədin nədir? kariyer məqsədim. Eee, tibbdən başqa. <laughs> İcraçı direktor olmaqla yanaşı idarə heyətində artıq təmsil olunuram. Bundan başqa artıq paralelində ortaq bir şeylər düşünülə bilər, ölkə içi və ölkə kənarı ola bilər. Yəni yeni hədəflər var. İnşallah gedin. Gəzdin, yaxşı olacaq. Qardaş, xəscəydiz, qəşəng olar. Yo, yəni bu <laughs> belə deyək də, riski sevirəm, amma bunu deyib kiminsənə keçməsin də istəmirəm. Maraqlı e ideyaları olan insanam, maraqlı e Belə də fikirləri olan insana. Təbii ki, bəlkə də onun gerçəkləşməsi zaman alır, amma ə, demək ki, doğru zamanın gəlməyi hələ lazımdır. Hələ Yaxşı bir ideyalarımız var, tək xeyrilisi. Tək. Mən bu kanalı 2 ildir fikirləşirəm, indiyə qismət oldu. Görünsüz, demək ki, xeyrilisi hə, buymur. Həç bir xeyir zamanı var. Niyə həm beş addımlıq gənclərə tövsiyə versəniz? Oho. Uh -huh. Bir Hələləri. resepsiyondan başlayıb süyə gedən bu beş dənə addımı tək-tənələr də olar. Özlərinə güvənsinlər. Birinci özgüvən mütləqdir özünüzə güvənmədiniz müddətdə kiminsə sizə güvənib sizə hansısa vəzifə verəcəyini və yaxud hansısa iş verəcəyini inanmayın. Özünüzə güvənin. E, nə isə etməkdən qəti şəkildə qorxmayın ki, mən bunu edərəm, alınar, alınmazmı? Bəyəx dediyim kimi, alınmadığı çəkilə təcrübədi, növbəti üçün daha yaxşı addımdır. E, daha sonra özünüzü təkmilləşdirin və daim nələr isə bacarıqlarınızı inkişaf ettirin. Bir yerdə oturmayın. Bir yerdə oturduğunuz müddətdə artıq yanınızdan keçənlər sizi həmişə o yerdə görəcəklər deyə siz onlara heç vaxt maraqlı olmayacaqsınız. Mən bilirəm, psixologiyasından çıxın. Mən həmişə təlimə gedəndə Toğrul Ələqfər dostumuz, Toğrul həmişə təlimdən öncə çox gözəl bir söz var. Deyir, təlimə gələndə geyinib gəlirsinizsə, siz təlimdən heç nə öyrənməyəcəksiniz. Təlimə gəlməmişdən qabaq sözü məcazi mən də soyunun ki, yeniləri qəbul edə biləsiniz. Mən bilirəm, mən o ego atmaqla heç nə olmayacaq. Ə, xüsusən də yeni ə, gənc nəsillər. Gənc deyərkən də özümü biraz <laughs> yaşlı şey eləyirəm amma qəti və qəti şəkildə o deyirəm mə özgüvən. Onun da partlayışını yaşamasınlar da. Bəzən o məsləhəti belə egoya aldanmasınlar, e aldanmasınlar kəşə. Bunu mən belə eləyirəm vəsəl. O verilən ə, bu mentor deyək də, yəni hər kəsin də məsləhəti demirik. Çünki məsləhət vermək dünyanın ən asan işidir, amma icra etmək ondan çətir tərəfidir də ə doğru deyilən sözlərə doğru qəbul edidlərsə də onu da belə eqolarına mənə bu ehtiyac yoxdur. Bunu hə. qəti şəkildə yerə qoysunlar. Bir də bu dəyişkənlik və səri var ki burdan keçdim bura keçdim. Təmkinli olsunlar bu mövzularda. Özlərini davamlı, olsun. davamlı olsunlar. Çünki dəyişdikcə onların özünün belə formalaşmağı tam olmur. Deyir, ələ şından da olur, vələ şından da olur. Burada bu işlə məşğul, burada bu işlə. Hərdan bəzən deyirsə ki, sən vəbsə ümümlükdə özünü tanıtsan, sən kimsən? Hə. Deyir ki, mən hər şey, mən hər şeyə əlaqəlmur axı. OK. Hər şeydən az, az az bilə bilərsən, amma sən kimsən sualının cavabı hər şeyə əlaqə yoxdur. Deyirsən ki, mən peşəkar boyan Bu, bu, bu bacarıqlarımı da inkişaf elətdirmiş. Baya, o tezdən deyirəm mən biznes açacam. Bir gün başlayır biznesə, alınmır. İkinci gün gedir, qayıdır, işi axtarır. Orda alınmır, gedir. Demə hər kəs biznes sahibi olacaq deyə bir şey yoxdur o, da. Allah, yəni deyirəm. hər kəs universitet məzunu olacaq deyə bir şey yoxdur. Vallahi maşallah olsun bu günləri. Nə, nə qədər gözəl stilistlərimiz var, nə qədər gözəl atelyələrimiz var ki, bizim onların əl əməyi qədər bu dəqiqə ustalardı ayaqqabı təmir. Yəni hər kəs təhsilli olsun, hər kəs özünə işləməyi istəsin ki, mən o kimdir ki, mən onun yanında işləyəm. Bir də nəyi deyərdim ki, başlayanda mən mən bundan aşağı vəziyyətə gəlmirəm. Yəni bir də bu qiymətdən aşağı gəlmirəm. <laughs> okay, başa düşdüyəm, amma vaxtıyla mən də onu deyə bilərdim. <laughs> amma müəyyən yerlər var ki, demisən ki, səbir. Bunun sabahı da var. Bəzən səbir e, daha sənə gözəl nəticələr də verə bilər. Mən içindən qaydanda mordo oxumuşdum. Burada yaxşı qazanırdım. Bakıda şavaşda 300 manatla başlamışdım. Mən də 200 manatla başlamışdım. Həmo hə. <laughs> mənə lağa qoyurdu ki, o buydu, bu yaşdasansan bu qədəşə şey. deyr deməşdi. Hər şeyin gələcəyi var da, səbirli olun, yaxşı olacaq. İlk pulum Kişivan idi. O <laughs> nə idi? <laughs> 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 Sağlam halıda değildi o. E, məktəbdə oxuyarkən e, köçə yazarı var idi bir qəzetdə onu yazırdım. Qardaşıma verdilər pulu. Amma mənə kişirvan gətirdilər. Bilmirəm ona nə qədər verdilər. <laughs> <Şonadırıb işte. gülüyor> yəni o ilk maaş iki şirvan olub, ondan sonra 200 manat. Nəsə 200 ilə gəlib. Hə, yəni onu çox Haq edərək alırsan də o sən o qədər ləzzətli gəlir və bərəkətli olur. Bəli. Tövsiyə edəcəyin kitablar var indi gəl. Düzə kitab mövzusunda e, mən bayaq qavaqda dedim də oxuduğum kitabların formatını dedim, Asmiyət muzeyisi de, e, də məsəl elə xır. Print racing-i oxuram, kodları da oxuyuram. Amma mən onu oxuduqdan sonra gədim bunu oxuyun, siz bunu eləyə biləcəksiniz. Deyirəm ki, oğul istəyirəm ki, onu oxuyandan sonra gəlib onu Azərbaycan da eləsin də. E, Gənclərimizə tövsiyəm, əgər sırf işlə bağlı kitabları deyil ə, məsləhət vermək gəlirsə, bizim indi ortaq dostlarımızın yazdıkları kitablar var ki, real biznes кейsləri üzərində yazılıb, real təcrübələr üzərində yazılıb. Belə Azərbaycanlı yazılar ə... daha üstünlü görmüyurlar mənim. Mən bu mövzuda məsəl üçün yenə deyirəm, dərslik olaraq da biz xarici yazarları da çox oxuduq. Ə, universitet dövründə elə biz özümüz marketinqdə olarkən də bu bütün marketinq cəmiyyəti ilə də əlaqəli olan bütün kitabları da oxudum. yanaşı romantik kitablarda öz yerində. <laughs> Amma bizimkilər mənə daha praktik oxuyun zaman. Məsələn ən son oxuduğum e, Anar Bayramovun İdarəetmədə dəyər yaratmaq idi. Məsələn onu oxuyarkən, a bu bizdə var, a bu bizdə var və bu sənə daha real gəlir. Ona görə də e, gənclərimizə məs sırf kitab oxuyarkən mən deyəsəm ki, gedin bu 5 kitabı oxuyun. E, İstəsəniz lapsiadlarını da verərik, sonra montajda <laughs> da verərsiz. Amma e, bizdən də könüllülər də çox istəyirdi. Amma onu oxuyub Azərbaycan qanunvericiliyinə, Azərbaycan idarəetmə sistemi standartı. ilə, Azərbaycan standartı ilə təfəkkürü, düşüncəsi ilə o kodları oxuyub onun olduğu kimi eləyə bilirsənmi? Yox. Heç bir dünyanın hansı marketoloğu gəlir, gərsən Azərbaycanda 4-cü gün niyə satışın az olduğunu deyə bilməz. Cümə axşamına gedir hamı. Klinikaya getmir, alışa getmir, restorana getmir, cümə axşamıdır. Yəni hansı bu, hansı yəni bu xarici gəlib necə deyə bilər ki, niyə 4-cü gün satışlar yoxdur? Burada məntiq belədir də. Yəni bu kodları oxuya bilirsən, oxu. hiçbir şey etirmeyiz. Hiç de etirmeyeceksen alt time. baza yaranacak evet. sende ki bunun e bu bu belə deyək də bu peşənin ə, kökündə nə durur, nədir. Or, nədir? Belə deyək də te teoremasını oxumuş olursan, amma yerli ə, belə deyək təlimlərdən tutmuş kitablarda hansı ki biznes adamları real keyslər üzərində yazdılar. Onu oxuduğun zaman sənin ətrafında baş verən eyni yuxarı-aşağı, eyni şeyləri yaşayırsan deyə daha real görsənirsən. Yəni Kotlerdən oxusan da, gəl ölkə daxilində 5 Hələ, sən, mən isə həmişə oxuduqlarımı lokalallaşdırmağa çalışıram. Daha çox, yəni bu lokalə uyğundur, hə, qəbul edirəm, deyil, lazım deyilan, bu Amerika deyilir. Eyni şəkildə, eyni, şey, eyni şəkildə. Yəni şey. oxuyursan, deyir, belə-belə belələmə. Deyirsən, "Axı Azərbaycanlı bu yoxdur axı, bu nə vaxt gələcək?" Mən e, bir dəfə e, Türkiyədə daha tez-tez gedəndə bizimkilərin dedirdi ki, "Bəs a, fonum göndərmir misiniz siz? Dedim ki, hələ bizdə xəritələr düzəlməli deildi də. Yəni heç indi gəlin indi o tərəfə baxanda xəritə yoxdur. Bir adresinizi çəkirsiz. Mən də o vaxtı o sağdan metroda necə bəxsiz mənə göndərmişdiza. O formatda dedi ki, anədən bəs QR qoyursan nə bilmən. Həmin adam Azərbaycana gəldi 1 il sonra. Bir dənə marka üçün konsalting gedirdilər e, və elə bir şey eddilər. Heçkə sonra gedib çıxa bilmədi. Sonra dedi ki, "Digər. Sən mənə diyordun ya belə çək, çe evet, diyor. Evet, biz də belə çəkirik." Yəni, "OK, biz də hələ." Deyir ki, "Qaqaş nəyin yanındadır?" Də... Taksi ilə götürəndə sonra deyirsən də hara gedir? Xəritə var da. Deyir, "Flanşın yanından sağa dönərsən." Yəni biz bəzi şeylər var ki, OK, rahatlaşdırıbdı həyatımızı. Amma o şüraltı daha gelmiş. belə doğmalışdı onu deyəndən Restoranlara sonra. Restoranlara gəlsən QR kodlar gəlir, tabletlər gəlir. Şəkli var. Şəkli var ya da deyirsən ki, kaqovran nəyə yaxşıdır. <laughs> <laughs> Qardaşda <nəvməslər>, <laughs> nə məsləhət görsən? Məsləhət ki, oldu. İngilə ham boş vaxtlarınızda bəs deyindirsiniz. <laughs> <laughs> Boş vaxtlarımda nə edirəm? Əslində e, mənim üçün həyat saat e, 6:45-dən başlayır. Çox erkən. Bəli, maşalda. bəli, bəli. Çünki uşağım məktəbə hazırlamağa və çox erkən saatda. Sözün həqiqi mənasında e, nümunə olacaq bir həyat tərzim var. Sağlam qidalanmamdan Bəl, tutmuş, maşalda. sağlam idmandan tutmuş, gündə 3 də, e, dəfə, həftədə 3 dəfə idmana gedirəm, boksə gedirəm, at at çapıram e, müəyyən vaxtlarda. Bəli, özümə Hı. ayırdığım vaxtda onlara çatdırıram. Çünki ən dəyərli varlıq özüməm. Maşallah. Çünki mən onu özümə zamanında mən də onları etməmişəm ki, bunu etdim, bunu etdim, bunu etdim, bunu etdim, bunu etdim daha sonra və müəyyən bir e, dövrdən sonra sağlamlıq problemləri yaşayandan sonra deyirsən ki, mən niyə bunu vaxtında etmədim? Ona görə ən dəyərli zaman özünə ayırdığın zamanda, o zamanı telefonla oynamaqdansa, həmin o dediyim aktivitelərə ayırmaq daha fərqli olar. E, sağlam qidalanıram heç bir fast food hansı bir zərərli vərdişlərim yoxdur. Ona görə də düşünürəm ki, xüsusən də gənclərimizdə bu bizi işə götürərkən də bu arada ona çox önəm veririk vərdişlərə, çünki o işçinin iş saatına çox önəmli təsir edir. Hı. Aktiv həyat tərzi sürürəm, bu da mənim enerjimə çox müsbət təsir edir. Ola bilər, məndə də hə mənim aktiv bir həyatım yoxdur, sadəcə bu yəni son 1 ildir, son 1 ildir. Məngə kimi sadəcə işləyim, oxuyum, içdiyim, oxuyum. İstəyirəm ki, sosial həyatdan çox uzaqlaşıram və o, o insanı çox və və yeniliklərdən bir az xəbərsiz qalırsan. Həm özünə dəyər vermirsən, bir müddətdən sonra özün ikinci plana keçirsən. Nə zaman ki özün ikinci plana keçirsən, sən onda heç vaxt uğurlu Hı. ola bilmirsən. Çünki özün həmişə birinci olmalısan. Gəl enerjimi toplayım. Bə. Çünki bunu edənsənsən, bu uğuru özünlə aparansansən, bu insanların və bir də bəxt edimi, bəlkə də e, səfimdi özümdə mənfi gördüm. Nə də olmasa sən artıq müəyyən bir öhdəliyə sahibsən və o insanların artıq sənə ehtiyacı var. Sənə bir şey olduğu zaman onlar nə olacaq? deyə düşüncəsi ilə yenə də əslində şey deyil, daim özünü sağlam saxlamalsan. Məcbur sən artıq bunu eləməyə. Məcburam. Diqqət ayıracağam ona. Təşəkkür edirəm. Təşəkkürlər münətənlər. Mən də bizi izləyən, dinləyən hər kəsə minnətdarlığımızı bildirirəm. Verilişinizə də bol-bol izləyicilər, uğurlar arzulayıram. Ümid edirəm ki, maraqlı və ə, faydalı bir buraxılış oldu. Çox xoş oldu məəlum. Zövq aldım. Sizin Təşəkkürlər. Sevinməyə keçin. <laughs> Növbəti dəfədə gələ gələ bütün qulaqlardan bu enerjini istəyərəm. İstəyirəm. 6-cı <laughs> buraxılışımızın sonuna gəldiyi kərbinizə uğurlar diləyirəm. Hələlik